Çünkü biz artık tanışık. Bizim iki yoldaş, bunlar yenidiler, ancak ben artık sizin dostunuzum. Çok sağ olun, Allah sizi var eləsin. Sağ ol müəllim, çox sağ ol. Hoş geldin. Belə münasibətə, belə dəstəyə görə bu günlər bizim təşkilatın rəhbərliyindən bizim layihənin koordinatoru Hüseyin müəllim burada iştirak edir. Onun ürək sözləri var. O bizə ürək sözləri desin, sonra işimize davam edir. Buyurun Hüseyin müəllim. Hamınızı salamlayıram, əziz və çox hörmətli qrup üzvləri. Bugün bizim dövlətimizin dəstəyi ilə keçirilən bu tədbirə qatıldığınız üçün rəhbərliyimiz adından sizə dərin təşəkkürümüzü və minnətdarımızı bildiririk. Hal-hazırda dünyada və eləcə də ölkəmizdə quraqlıqla bağlı problem yaşanmaqdadır. Və eləcə də həvəsliyir ki, Cənab Prezidentimiz də bunu son müşavirədə xüsusilə vurğulamışdır. Təlimat üçün sözü Ağam əlimə verirəm. Diqqətiniz üçün çox sağ olun. Təşəkkür edirəm. Uğurlar olsun. Çox sağ olun. Hoş gelmişsiniz. Çok sağ olun. Allah canınızı selamet eylesin. Doğrudan da əslində biz layihəni biraz tez başlamışdıq. Bilirsiniz, dövlət dəstəyi ilə bizim bu quraqlığa davamlı əkinçilik və sudan səmərəli istifadə layihəsi, maarifləndirmə layihəsidir və bu baş verir, bu layihə həyata keçirilir. Qeyri-hökumət təşkilatlarının dövlət agentliyinin dəstəyi ilə. Bu agentliyin verdiyi qrantla biz bu layihəni həyata keçirdik. Ama biz yadımızdadır, biz ilk dəfə görüşən vaxtı onda hələ müşavirə olmamışdı. Cənab Prezidentin keçirdiyi müşavirə. Amma təbii ki, məsələnin aktuallığı artıq bir neçə ildir. O qədər gündəmdədir ki, təbii ki, Cənab Prezidentin də fikrindən, diqqətindən bu yayınmadı. Çox böyük bir müşavirə keçirdi və 2030-cu ilə qədər kənd təsərrüfatının inkişafı üzrə plan tərtib olundu. Bu konseptual bir sənətdir. Gələcəyin həll edən bir sənətdir. Bəli, akvakultura, balıqçılıq, heyvandarlıq, bitkiçilik, emal, dəyər zəncirinin artırılması. Bizim üçün bunlar nə hansı perspektivləri vəd edir? Elə de, bizim də şansımız var. İcma olaraq və biz təşkilat olaraq. Çünki biz artıq bir yerdə əməkdaşlığa başlamışıq. Bu ona imkan verir ki, o müşavirədə qeyd olunduğu soyuducu anbarlar. Bilirsiniz, çox böyüklər, böyük şirkətlərə aiddir. Və onlar da istəyirlər ki, böyük fermerlər işləsinlər. Kiçik fermerlər bu şeylərdən kənarda qalır. Emal müəssisələri. Dünya praktikası göstərir ki, emal müəssisələri var, çox kiçik. Onların rolu ölkənin kənd sərfiyyatında çox böyük bir rolu var. Buna deyirlər agrobiznes. Biz sadəcə olaraq elə öyrəşmişik hamımız. Fermer deyəndə biz elə bildik ki, gərək bu adamın 100 hektarlarla ərazisi olan. Elə deyil. 1 hektarı olan da fermerdir. Sonra agrobiznes deyəndə, biznesmen deyəndə biz elə bildik ki, bu dövriyyədə milyonlarla pul olmalıdır. Elə də deyil. Adamın dövriyyədə 3000 pulu, misal üçün, 1 hektar yeri varsa, bu artıq agrobiznesin nümayəndəsidir. Sonra var orada deməli, dəyər zəncirinin, əlavə dəyər zəncirinin yaradılması. Hollandiya kimi bir dövlət Azərbaycandan neçə dəfə kiçiydi, bəlkə kiminsə yadında var. Hollandiyanın. 4 dəfə kiçiydi. Hollandiyanın ərazisi. Kənd təsərrüfatı məhsulları üzrə dövriyyəsi 2 trilyondur. Televizyonu terk edemiyorum, teşekkür Dövlətin inkişafına bir baxsan. Təsəvvür edin də bu nə deməkdir? 2 trilyon nə deməkdir? Bu elə belə şey deyil. Onlar buna nəyin hesabına nail olurlar? Onlar o hesabına nail olurlar ki, vaxtilə kiçik fermerlər südü özləri emal edir. Harasa vermirlər, emal edirlər. Somali müharibə gedir. Cənubi Sudan. Bu dövlətlərdən elə adamlar gəlmişdi ki, deyirlər ki, baxırdın ki, hər şey upakovkadan.
Çiya toxumu, zirə toxumu. Hamısı quraqlığa davamlı bitkilərdir. Kinoya, sorgo, darı, 100 qramlıq upakovkalardır. Mən özüm bilə bildim ki, bunları belə upakovkalardan yeyəlirsiniz. Bu kisədə mümkün deyil, gətirəsiniz. Yoxdur sizdə. Deyir, var, istəsə alırıq. Sadəcə olaraq, onlarda belə bir stend vardı. Dedi ki, baxın, bu şeyi kisə ilə satanda bu qiymətədir. 10 kiloluqda satanda bu qiymətədir. 100 qramlıqda supermarketə verəndə bu qiymətədir. Görün, qiymət nə qədər fərq edir. 10 dəfə bu günlər görürsünüz supermarketdə kişmiş, boz, ləfə, onları 100 qramlıq konteynerlərdə satılır. Niyə görə? Ona görə ki, orada çox güclü qiymət artımı var. Azərbaycanda bir 10 dənə şirkət mən saya bilərəm ki, bu günlərə. Almış. Hoş gəlmişsiniz. Xoş olsun. Çəkə bilərəm, yəni çəkməsən də bilirsin. Bunlar Azərbaycanın ən böyük vergi ödəyiciləridir. Bunlar nə işlə məşğuldur? Ancaq 50 kiloluq kisələrdə nələrisə alıb, soğuk, düyü, kureçka, belə deyək. Bunları kiçik upakovkalar verirlər və onunla da bunlar milyon şirkət olurlar. Sözümü nəyə gətirmək istəyirəm? Bizim hədəfimiz o deyil. Bizim hədəfimiz odur ki, bu adamın həyatında məsələn, 10 dənə ağac varsa, 10 dənə ağacdan yaxşı illərdə bu bəlkə də 500 kilo məhsul götürə bilər. Alması da var, armudu da, narı da. Və bunu emal elə bilər. Emal eləyəndə də branding deyirlər. Öz brendini yarada bilər. Məsələn, filan al. Və dünyada elə layihələr çoxdur. Şahsən mənim Gürcüstanda layihəm olub, onların məhsulu indi gedir Avropaya. Yazır ki, Kaxetinin Çinori rayonunda Çiteli Xidi kəndində Temazın, butulkanın üstə yazır. Temazın istehsal etdiyi şərab. Avropa müştərisi ona 3 dəfə artıq pul verir. Kesinlikle belə bir dənə şey var ki, əgər adam adım, familiyası, yerin yüzünü yazıbsa, deməli bu məhsulu güvəniləndir. Güvəniləndir. Etibar olmaq olar. Ona görə də ona var. Adamlar fərqlidir axı cəmiyyətdə. Bəziləri də ona eləyir. İndi bizim necə deyirlər, mövzu biraz fərqlidir. Ancaq mən bu şeylərdən nə görə danışdım sizə? Ona görə ki, ayın 25-i may ayının keçirilən müşavirədə hədəf qoyulan məsələlər bunlardan ibarətdir. Və bu da nəyə gətirir? Quraqlıqdır. Biz bir balaca ənənəvi bitkilərdən balaca uzaqlaşmalıyıq. Düzdür, taxıl bilirik ki, evdə çörək var. Bu bizim ənənəmizdir, bu bizim mentalitetimizə uyğundur. Pambıq, bilirik ki, zavod var, aparıb ora təhvil verəcək. Amma başqa bitkilər də var. Hansı ki, taxıldan da, pambıqdan da 10 dəfə artıq gələ gətirirlər. Çox uzağa getməyək, elə bizim regionda bax bunu. Araqı çəkirdi kimsə burada. Yer fındığı. Yox, ola gələndən sonra olur. Ola gələndən sonra. Hektardan nə qədər götürürlər? 6-7 min. Təmiz gəlir. Bu, gələcəkdə bizim hədəf qoyacağımız, belə deyə də, istiqamətlərdən biridir. Bir 10 il bundan qabaq bizim təşkilat bir konseptual sənəd hazırlamışdı və Kənd Təsərrüfatı Nazirliyinə verilmişdi. Ki, məsələn, ölkələr var ki, bunlar taxıl istehsal edəmirlər. Düzdür, o çox vacibdir. Çünki indi risklər var, böyük risklər. Ancaq onların ərazisi məhdud olduğu üçün onlar elə şeylə yetişdirirlər ki, orada vahid sahədən, yəni 1 hektardan biz alırıq ən yaxşı halda 4 ton taxıl, düzdür? Bəli. Vahid sahədən 400 ton taxılı pulla almaq iqtidarında olan məhsul yetişdirirlər. Yəni başqa bir bitki əkirlər. O bitki də ya dietikdir, onlar da bilirsiniz də, ya dolur və belə onlar ya orqanikdir, ya ekoloji təmizdir. O
bizim bu müşavirədə o da səsləndirilib ki, Azərbaycanın imkanı var ki, organik, ekoloji təmiz məhsullar da yetişdirsin. Amma onu yetişdirməklə deyil, onu yaxşı upakovkaya salmalısan, bəzəməlisən. Onun üçün, məsələn, gələcəkdə tək fermerin bacara biləcəyi bir şey deyildir. Ancaq əməkdaşlıq eləsək və dövlətimiz də onu deyir. Deyir ki, nazirliyin sistemində olan qurumlar, özəl sektor, qeyri-hökumət təşkilatları. Bunlar əl-ələ verir, fermerə kömək eləməlidir. Nəyə görə? Fermer brend yaratmalıdır. Fermerin o barədə təcrübəsi yoxdur. Hə? Amma təcrübəsi olan mütəxəssisləri hansısa gələcək layihədə dəvət eləməkdir. Bal istehsal olunur. Amma o balın heç 2%-nin süpermarketə girişi yoxdur. O məcburdur ki, 30 manata satsın. Bir kilosu. Birisi də balın qiyməti. Ancaq adamlar aparıb bu yulğundan olan, mən uzağa getmirəm. Yulğun balı var. Yulğun balını Ərəbistanda, yəni xüsusi olaraq $600 qədər qiyməti var. Bir kilosu. Sadəcə olaraq onu ortaya çıxarmaq lazımdır. O yulğun boş yerə bir qırmızı kitaba düşmür. O elə bir biokimyəvi tərkiblə bal verir ki, demək olar ki, bütün xəstəliklərin dərmanıdır. Orqanizmdə olan. Adını çəkmirlər, hətta ola bilsin ki, o xərçəngi zad da bəlkə müalicə edir. Yəni bu boş yerə kilosu $600. Hə, amma Amma açılır yer. Bizim yerdə Bəli. ballar yolundan çəkilir. Süpürgənin özündə çıxan bal çox qiymətlidir. çox qiymətli baldır, bəli. Çöl süpürgəsindən Bəli, alınır. çöl süpürgəsi. Yani burada 180 tane ara yeşil var idi. Nakçıvanlar getirdi. Burada ev var idi. Orada ben de işliyordum. Deməli, bir yeşildən 18 kilo. 22 kilo. 2 dəfə, Ha? Yok bir de. bir dəfə. Bir de. Onun da balı, yani çok pahalı balıydı. Onu demək istəyirəm ki, baxmayaraq ki, Yolun ne o da? bütün dünyada quraqlıq var. Ancaq imkanımız var ki, belə bir dövrdə fermer quraqlıq. Amma quraqlıq bu günləri bizə hansı zərbələri vurur, hansı ziyanları verir? Həmən. Televizyon dedi bu yağışdan sonra quraqla başlayır. Bəli, quraqlıq başlayır. Ona Kəskin görə ki, istilə illik quraqlıq. balans var, temperatur balansı var və yağıntı balansı var. Onlar əgər hansısa bir coğrafiya əslində elə fikirləşirlər. Amma son 10 ildə meteoroloqların apardığı, necə deyirlər, qeydlərə görə onu müqayisə edirlər, baxırlar ki, son 100 ildə, bu son il 10 il, son 100 ilin ən isti 10 illiyi. Artıq 1-2 dərəcə temperatur qalxır. Və alimlər də digər tərəfdən onu hesab edirlər ki, temperaturun 1 dərəcə qalxmağı düşən yağıntının 10% aşağı düşməsə səbəb olur. Məsələn, bu deyilən sözdə biraz uyğunsuzluq var. Ancaq bu il ərzində özünü mütləq göstərəcək. İllik balans düz gəlməlidir. Sadəcə olaraq başqa bir faktor var ki, məsələn, 1970-ci ildə olan su ehtiyatının dünyada, bugünkü su ehtiyatı, bunlar eyni bərabər deyil. Artıq o da getdikcə azalır. Digər bir faktor var ki, dünyada olan içməli su ehtiyatının 75-80%-i kənd sərfatına istifadə olunur. Və belə bir biz şey görürük. Burada yazı ola bilsin, biraz yaxşı görünmür. Əhali getdikcə artır. 2050-ci ildə artı olacaq 9 milyard yarım. Bir artırsa qidaya tələbat da artır. Düzdür? Evet. Qidaya tələbat da artır. Eyni bu zamanda deməli bizim daha çox taxıla ehtiyacımız var, daha çox tərəvəzə ehtiyacımız var. Amma iqlim şəraiti ki, insanlar o cümlədən bizdə, regionda, ölkəmizdə yeni metodlar axtarmalıdırlar. Yeni metodlar nədən ibarətdir? Ondan ibarətdir ki, biz tutaq ki, yəni nəyə görə belə bir zərurət yaranır da, açıq torpaq kanalı ilə su gətirilir sahəmizə. Düzdür?
Açıq torpaq kanalında suyun 50% minimum 50%. Buxarlanma nəticəsində tamamilə doğrudur. Bitkiyə orada gedir. Sonra əgər bu beton kanaldırsa, özü köhnə 10-15% belə itir. Sonra nə gəlir? Onların çoxsunun içərisi qamışla, otla, yillə doludur. O da su keçirmə qabiliyyətini azaldır. Su keçirmə qabiliyyəti azalırsa, su bizim sahəyə daha gec çatır. Və açıq güneş altında, qızmar güneş altında daha çox qalır. Bir 10-15% orada itir. Sonra başlayır anlaşılmazlıq. Su idarəsi deyir ki, mən kifayət qədər su Və buraxmışam. məhsulların da zəifləməsinə səbəb olur. Təbii ki, səbəb olur. Hələ burada sonraki mərhələlərdə var, onlar da deyəcək. Siz onları əslində hamısını məndən daha yaxşı bilirsiniz. Çünki praktikada hər gün rastlaşırsınız. Su idarəsi deyir ki, mən kifayət qədər su buraxıram. Məsələn, filan kəndin istiqamətinə ildə buraxırdım 10 kub, bu illəri buraxıram şülüzdən 15 kub. Bunlar niyə şikayət edirlər? Şikayət edirlər çünki dediyim səbəblər var. Digər tərəfdən gəldi kəndin ana xəttinə, düzdür. Ana xəttə gəlib çatandan sonra biz aparmalıyıq öz sahəmizə. 300-500 metr çelgərə dünyada doymalıdır. Oradakı suyun səviyyəsi bizim sahənin səviyyəsindən yüksək olmalıdır, düzdür. Samatokla gedə bilsin. Ondan sonra keçir bizim sahəyə. İndi bizim sahədə də əvvəlcə bizim o kiçik arxlar su ilə doymalıdır, suyun səviyyəsi qalxmalıdır və sonra bizim bitkilər su içə bilir. Amma o suyun da hamısını bizim bitki içmir. Selləmə suyu ilə olduğu üçün biz orada alaq otlarının toxumlarını da su alırıq. Onlara da su veririk. Bəzi rayonlarda, özüm də həm də fermerlərə məsləhətçiyəm. Məsləhətləşmişik, belə qərara gəlmişik, onlar örtülü su borularından istifadə edirlər. Bütün o məsafələri keçmədən ötəri. İndi bu son müşavirədən sonra o məsələ də gündəmdədir. Örtülü su marşrutlarından istifadə edilir. Burada ümumiyyətlə istənilən sahədə kənd təsərrüfatı olsun, sənaye olsun, istənilən sahədə var xarici infrastruktur, var daxili infrastruktur. Suyun mənə aid deyil. Onu dövlət eləyir adətən. Xarici infrastruktura pulu yatırdır həmişə dövlət. Yəni bundan sonra demək olacaq. Suyun fermerə, ərazinin fermerə aid olan hissəsinə deyirlər daxili infrastruktur. Onu artıq bir neçə fermer birləşib bir yerdə eləməlidir. Yəni burada istər-istəməz, sonra sizə başqa bir nümunə, amma bu şey belə deyək də, ola bilsin ki, başqa bir formada bu tələb olundu ki, bu da belə olsun. Birgə əkin. Bəzi yoldaşlar birləşəsən, kolxoz zat. Yox, elə deyil. Yəni ki, o çıxarış zat heç bir şey dəyişmir. Mülkiyyət hüququ dəyişmir. Sadəcə olaraq deyir ki, sən də taxılacaqsan, sən də. Elə bunu eyni vaxtda satın. Eyni vaxtda satın. Yığanda da eyni vaxtda yığın. Kombayn gələndə daha deməsin ki, yox, mən yerim hələ hazır deyil. Sonra eyni vaxtda gübrəsini alın, eyni yerdən alın, eyni vaxtda agrotexniki qaydalara aparın. Beraber apasın. Bərabər olsun, bana aparın dronlarla. Dronların yükü, bayaqlarını acı söhbət elədiyimiz şeydir. Dronların birisi yük götürmə qabiliyyəti var. Hə? Bunlar haradasa 2 tonluq, 3 tonluq, hətta çənləri qaldıra bilirlər. Özü dronun qiyməti, indi bilirsiniz də, su qiymətli olmuş dron. 250-300 dollara başa gəlir. Hə. Cənubi Koreyada ərazisi Azərbaycanın nə qədər böyüdür. Dronu qaldırır ondan sonra. Ondan çiləmə ilə. Mənim bu illəri Dərmanı da ondan səpildir. bu illəri oyundan pambıq sahələrində dronlardan istifadə edilər. Əkin sahələrində dərmanın vurulmasında. Hətta deyirlər ki, tək ayaq altında texnika əzdiyi
vəsaiti hesablamışlar. O həddən əzrəxı Bəli. pambığın o qozalanma vaxtında, məhsul vaxtında. Düzdür. Texnikanın əzdiyi pambığı vurduğu ziyanı ələ götürürlər. Belə onun üçün 2 dəfə artıq dron bizə xeyir verdi. Çünki birbaşa həm həddən artıq güclü zəhərlənmə güc də apardı. Heç bir kol əzilmədi. Tərtəmiz. Əsas da odur. Hə. Bu sahəyə traktoristlər də girib çıxa bilər. Torpağa sıxır presləyir. Həm də ki, o artıq belə bir müddətdən sonra məhsul əzəcək. Tamamilə Bu mümkündür. Hə. Gübrələmədir, dərmanlamadır. Hətta belə deyək də, ola bilsin ki, bu günləri bizə o fantastik görünə bilər ki, necə, hərənin öz torpağı var. Mən nə görə bunu başqa adamlar bir yerdə becərirəm. Amma onun çox üstünlükləri var. Elə olanda o sahələrə, o rayonda yaxında olacaq. Artıq cənab prezidentin o müşavirədə səsləndirdiyi odur ki, onlar hər birinin və mən onları hər bir fermerin yanında görməliyəm. Şimdi ona görə hamı köçüşüb sahəyə. Yəni, keçən həftənin 5-ci günü, Kənd Sərvat Nazirliyində əmir verildi. Təsəvvür edin ki, 6 bazar bir də bayram günü. Nazirliyin bütün işçiləri sahəyə getdi. Düzdür, onların, belə deyək də, bu dəqiqə 2 gün sahədə olmasıyla elə bir şey əmələ gəlmir. Fermerin yanında daim olmalısan, onun yaşadığını yaşamalısan, çəkdiyin çəkməlisən. Amma bundan sonra yəqin ki, elə olacaq. Ən azından elə olmalı. Qeyd etdiyim şey, deməli, biz gələcəkdə indi bizim belə deyil, yol xəritəmiz təxminin nədən ibarətdir. Quraqlıq var, bunu bildik. Amma bunu demək deyil ki, biz fəaliyyəti daim edir. Biz metod tapmalıyıq. Nədir? Sudan səmərəli istifadə edilir. Əslində pambıq da bir haşiyə çıxır, bir çox pambıq əkən ölkələrdə, Afrika ölkələrində, Pakistanda, Hindistanda, Amerikanın özündə pambıq artıq damla sularından yetişdirir. Ben sizə bir xatırlatmaq istəyirəm, indi Sovet vaxtı siz də işləmişsiniz, mən də işləmişim. Sovet vaxtı cərgə arası neçə olurdu? 96. Tamamilə doğrudur. Ona görə, nəyə görə? Kol bitkisinin də habitusu var. Minimum 60 santim buna yer vermək lazımdır ki, birinci, qidasızlıq olmasın. Bir bitki, o biri bitkinin qidalanmasına mane olmasın. İkinci, bitkilərdə bilirsiniz, bu meyvə ağaclarına da aiddir, birilli otlara da, hamısına da. Bitkinin daxilində, ətrafında havalanma olmalıdır. Hava oynamalıdır. Doğru dinləndirsin. Niyə görə? Ona görə ki, bitkinin o hissəsini nəfəs alır. Bitki hardan nəfəs alır? Yaşıl olan yerlərdən. Proses gedir də, fotosintez gedir. Deməli, o nəfəs almalıdır. Nəfəs almaq üçün də müəyyən kvadrat metr sahə olmalıdır. Sonra onlar sıx olmayanda, onların yeri geniş olanda xəstəlik zərərverici də gec yayılır. Bu günləri biz pambıq sahələrində nəyi müşahidə edirik? Və bu bizim kamera çəkən yerin kəndində mən aqroparkın direktor idim. Saatlı aqroparkın direktor idim. Sonra yenidən gəldi, təklif gəldi, xaricə çıxdım, getdim. Orada baxırdıq ki, yaxın əkilən yerlərdə artıq mənə qədər sətilmişdi. Sabah axşama sahənin o biri başladı. 60 hektarı başa çıxdı. Xəstəlik elədi. Ona görə onlar arama olmalıdır. Yəni bu haşiyəni çıxdım ki, prosto yadınıza salın, xatırladım. Sonra, məsələn, birilli bitkilərdirsə, bunlara çiləmə üsulları var. Sprinkler deyirlər, yağış yağdırıcı deyirlər. Onlar necədir? Məsələn, aralarındakı məsafə ola bilər, məsələn, biri burada belə çiliyir, fırlanır, yəqin görmüşsünüz onları. Bir 20-30 metr dairəsi qoyulur. Belə də ara məsafələri də qoyula bilər 50 metr, 100 metr, 20 metr. Hətta sonra onun bu hissəni qutardın, 1 hektarı suladın, sonra keçsən o birisini. Belə.
istifadə olunmayıb deyə sizə bir balaca qəribə gəlir bu dediyim, amma artıq Beyləqandan üzə o tərəfə rayonlar, Beyləqan, Ağcabədi, Ağdam, Tərtər, Goranboy. Bunlar artıq bütün sahələrdə o çiləkçilərdən istifadə edirlər. Böyük, lap böyük təsərrüfatlar, şirkətlər pivot qururlar. Bilirsiniz də pivot. Yerində fırlanan da var, gedən də var. 60 hektar, 70 hektar. Amma 10-15 hektara qədər sahəsi olan təsərrüfatçılar, fermerlər o çiləkçidən istifadə edirlər. Yəni əllə qoyulan çiləkçidən. Orada yeganə investisiya tələb edilən nədir? O çiləkçini almaq. Bir də motor almaq. Axı su vurmalıdır, motorla vurmalıdır. Onun da yolunu necə tapırlar? 3-4 nəfər birləşib bir yerə birini alıblar. Bir komplekt alıblar. O eləyir, verir ona, o eləyir, verir ona və belə-belə də gedir. Heç birdən aqruskaya düşmür. Bura qədər sual var məsələn? Yoxdur. Aydın. Lap yaxşı. Sağ olun müəllim. Allah razı olsun. Siz sağ olun. Allah sizdən razı olsun.